ansxəç. Biz Ukraynanın paytaxtı Kiyev şəhərində yaşayırıq. Səhəri demək olar ki, partlayış səsləri ilə açdıq. Aeroport Borispol tərəfdə də deyirlər ki, partlayış səsləri eşidilibdir. Və Ukraynanın başqa şəhərlərində də partlayışlar olubdur. Deyilənə görə hərbi obyektlər vurulur. İnsanlar vahimə içərisindədir, qorxu içərisindədir. Əlbəttə, Ukraynanın paytaxtının atəşə tutulması Və başqa böyük şəhərlərin ataşə tutulması əlbəttə insanları qorxuya salır. İnsanların çoxu Qərbi e, Ukraynaya tərəfə axın edir. Amma bu dəqiqələrdə eşitdiyimiz xəbəri xəbərə görə Ivana Frankovskada da aeroport vurulubdur. Bu nə qədər düzdür, bilmirəm, hələ təsdiqini e, tap- ə, tapıldığını bilmirəm, deyilənə görə aeroport vurulubdur Ivana Frankovs şəhərində.